Biz yadlara, yani başkalara, hı hı, derdimizi danışmağa hoşlayan millet deyilik. Bize neyse, ne bileyim, şerefimizə mi toxunur, ləyaqətimizə mi toxunur ki, belə bir əzab da çəksəm, qürurla çəkim. Ermənilər elə deyil. Ermənilər gedirlər hər yerə yazıq-yazıq hekayələr danışılır. Və heç düşünmürlər ki, artıq onları dinləyən yoxdur və yaxud onları inanan varmı, yoxmu, nə dərə səmimidir. Məsələn, Pelosi gəldi İrəvanda, ağladı. Hə? Və ermənilər bu, belə, bunu çox səmimi qəbul edir. Bizdə o keçməz. Bizdə məsələn, Putin gəlib 20 yanvar abidəsi qarşısında inansa, nə deyəcəklər? Artist eləmə. Yəni, gəldin, sağ ol, anladıq. Üzür istədim, bəsdim, nə ağlamayın. Biz... ya, var bu, var bu.